Yolun 1-də Covud 1 ilə bağlı məhdudiyyətlərin bitməsi quru sərhədlərinin açılması ilə bağlı suallar yaradıb. Vətəndaşlar sərhədlərin nə zaman açılacağı ilə maraqlanır, lakin hələlik bununla bağlı rəsmi açıqlama verilməyib. Siz necə düşünürsünüz, quru sərhədlərin açılma ehtimalı varmı? Məsələ ilə bağlı qısa xəbər. Aza açıqlama verən Ağ Partiyanın sözçüsü, siyasi şərhçi Cavanşir Abbaslı bildirib ki, bu ən aktual bir mövzudur. Bilirsiniz ki, 5 ildən artıq bir zamandır ki, Azərbaycanda quru sərhədlər bağlanıb. Zaman-zaman sərhədlərin açılması məsələsi gündəmə gəlir. Təəssüflər olsun ki, bu hələ də reallaşmayıb. Siyasi şərhçinin sözlərinə görə hər bir Azərbaycan insanının arzusunda olduğu bir problemdir və öz həllini tapmayıb. Müəyyən zamanlarda Azərbaycan hökumətini başa düşmək olar. Biz quru sərhədlərin bağlanmasından sonra 2-ci Qarabağ savaşı kimi bir savaş apardıq. Nəticədə 30 ilə yaxın müddətdə erməni işğalı altında qalan torpaqlarımızı parlaq bir qələbə ilə azad edilməsinə nail olduq. Təbii ki, həmin zaman üçün Covid-19 tuğyan edirdi. Quru sərhədlərin bağlanmasına əsas var idi. Amma sonradan təəssüflər olsun ki, bu əsaslar getdikcə aradan qalxmağa başladı. Hər kəs ümidlə bu qərarın veriləcəyi günü gözləməyə başladı. Hələ ki, bu qərar da indiyə qədər reallaşmayıb. Dolayısıyla biz bununla barışırdıq. Çünki bizim milli problemimiz olan Qarabağ məsələsindən sonra digər milli problemlərimiz də qalırdı ki, onu da həll etməyimiz lazım idi. Xankəndi bir günlük antiterror əməliyyatına xatırlamaq kifayətdir. Eləcə də 2-ci Qarabağ savaşından sonra bir sıra uğurlu əməliyyatlar da həyata keçirdik. Həmin dövrdə təkcə Ermənistan tərəfindən deyil, qonşu ölkələr tərəfindən də bizə müəyyən qədər tətillər yaranırdı. Biz onun qarşısını almaq üçün təbii ki, quru sərhədləri bağlı saxlamaq bunun qarşısını almaqdan biri idi. Buna yönəlik xalqa üstü örtülü mesajlar da verilirdi. Xalq da bunu anlayırdı. Amma indi artıq verilən mesajlar da tükənməkdədir. Artıq bu suala cavab vermək də çox çətinləşib. Hər bir Azərbaycan vətəndaşının cibinə girən bir problemdir. Bu ölkəmizin turizmin, iqtisadiyyatın inkişafına da müəyyən qədər problemlər yaradan amillərdən biridir artıq. Xüsusən də yay fəslində vətəndaşlar bu problemi dərindən hiss edir. Məzuniyyətə çıxmaq istəyənlər maddi baxımdan imkan əldə etmiş. Quru sərhədlər mütləq şəkildə açılmalıdır. Qarşıda bir ay zaman qalıb. Hesab edirəm ki, Azərbaycandakı qurumlar bu barədə ciddi şəkildə düşünməlidirlər. Əmin olmalıdırlar ki, sərhədlərin açılması Azərbaycana xaricdən gələn heç bir tətillərə səbəb olmayacaq. Çünki o tətillərin fonunda Azərbaycan insanının da problemləri demək olar ki, quru sərhədlərin bağlı olması ilə artır. Pəricdə çalışan soydaşlarımız var ki, onlar quru sərhədlərin bağlanması səbəbindən kifayət qədər ciddi çətinliklərlə üzləşirlər. Böyük ehtimalla quru sərhədlər bir etap da uzadılacaq. Oktyabrın 1-nə qədər uzadılacaq.